Deməli, əziz tamaşaçılar, hal-hazırda Kiyevlə irtibatdayıq, Kiyevlə əlaqə yaratmışıq. Yalçın qəhrəmanlı efirdədir. Bilirsiniz, Yalçın bizim Kiyevdə qəhrəmanoğlu. Bizim Kiyevdə fəaliyyət göstərən diaspor nümayəndələrindən biridir. Yalçın bəy, salam. Aleykümə salam, hörmətli Azərbaycan. Necəsiz, nə var, nə yox Kiyevdə? Kiyevdə hal-hazırda sakitlikdir. Düzdür, Kiyev vilayətində ara-sıra döyüşlər gedir. Son Rusiya diversantlarının məhv olunması prosesi gedir hal-hazırda. Amma Kiyevin özündə sakitlik, hal-hazırda sakitlikdir, Əvəz bəy. Yəni, belə gediş-gəliş insanlar evindən çıxa bilir, bir işlərini görə bilirmi Yasin bəy? Bəli, bəli, həyat davam edir. Yəni, dükanlar da çalışır. Xəstəxanalar da çalışır, ışıq var, qaz var. Kiyevdə vəziyyət dözümlüdür. Normaldır vəziyyət, belə deyim. Belə ərzaq qıtlığı müşahidə olunmur, Yasin bəy? Ara sıra olunur, Əvəz bəy. Yəni, vəziyyəti başa düşmək olar. Ara sıra olunur, bəzi ərzaqları tapmaq biraz qəlizləşir. Amma buna baxmayaraq, heç kim acı deyil. Hər şey təşkil olunur yüksək səviyyədə. İnsanlar da bir-birinə kömək eləyir, əl uzadır. Yəni, demək olmaz ki, vəziyyət kritikdir. Vəziyyət dözmək olar vəziyyətə. Məsəl üçün, digər şəhərlərə baxanda Kiyevdə vəziyyət yaxşıdır. Zatə, ən gərgin vəziyyət Mariupoldadır, bildiyiniz kimi. Orada Ukrayna xalqına qarşı bir genosid yaratdıqlar. Bəli. Orada bildiyiniz kimi uşaq xəstəxanasını zərbə yendiriblər. Ümumiyyətlə, orada blokadaya salıblar insanları, bir ərzaq qıtlığı yaradıblar, 1200 adam həlak olubdur. Ona baxanda Kiyevdə bəli, vəziyyət yaxşıdır hal-hazırda. Yəni, rusların hücumu haqqında, nə bilim, artıq Kiyevə girmək istədikləri haqqında deyəsən, artıq söz-söhbət dayanıb, eləmi? Ruslar amma yenə də orada dayanırmı Kiyev ətrafında? Ruslar, bilirsiniz, bu son məlumata görə, bildiyiniz ki, müharibədən öncə 150 min niş Rusiya qoşunu sərhədə toplanmışdı. İndi bizdə məlumat var ki, onların demək olar təxminən 90%-i Ukrayna ərazisindədir. Hal-hazırda yenə də qalıqlar var, çoxu məhv olunur. Bugün də bildiyiniz kimi, Ukraynada, bu da bir Allahın şeydi, Əvəz bəy, bildiyiniz kimi, burada bugün qar yağıbdır Kiyevdə, şaxta var hətta. Təsəvvür edin ki, bu vaxtlar hava gözəl olardı tarix boyu. İndi burada şaxta yağıb, qar yağıbdır, şaxta var, qar yağıbdır. Bu da biraz Ukrayna hərbiçilərinə kömək edir ki, bunların təmizləmə prosesi edir, məhv edirlər Rus qoşunu. Sadəcə o qədər çox giriblər ki, Ukrayna ərazisinə onların biraz bu proses, təmizləmə prosesi biraz uzanır. Rus qoşunları bərbat vəziyyətdədir. Təsəvvür edin ki, artıq Rus qoşunlarda bir aclıq hiss olunur. Bəzi kəndlərdə oğurluq edirlər, insanlardan yemək dilənirlər. Ruslar edir, eləmi bunu? Ruslar, bəli. Hətta onların hiss olunur ki, bunların axı məqsədi nə idi? Qısa bir vaxtda bir iki sutka ərzində tam Ukraynanı ələ keçirmək, ona görə hazırlaşmamış formada daxil olublar, isti paltarları yox. Yəni, indi mən onların oturub dərdini çəkən deyiləm, bərbat vəziyyətdə giriblər, çox hesablanmamış bir vəziyyətdə. Ona görə elə bir bataqlığa düşüblər ki, Rus qoşunu burada məhv olur. Sadəcə bu raket zərbələri indirirlər, o da onlarda raketləri var, amma bildiyiniz kimi 600-dən çox raket atıblar Ukrayna ərazisinə, şəhərlərinə. Amma çox güman ki, yaxın vaxtda Rusiya tam tükənər, bu müharibə də Ukrayna xalqın qələbəsi kimi nəticələnər. İnşallah, biz bir informa... Bəli, bəli, deyil. Ümumiyyətlə, bunun mən adını, bu işğalın adını ümumiyyətlə terror qoyardım, Əvəz bəy. İki həftədir ki, bu müharibə davam edir. Amma bir şey də var ki, bütün dünya bunu gördü. Biz də burada Ukraynada yaşayan sakinlər başa düşür. Bu iki həftədə Ukrayna xalqı
qəhrəmancasını öz dövlətini və dövlətçiliyini müdafiə etməkdə davam edirlər. Bir də bu dünya, bir də bu günlər bütün dünya Ukrayna xalqının qəhrəmanlığına, onların şücaətinə həsəd aparırlar. Çünki bilirsiniz, qəhrəman Ukrayna xalqı bugün bütün sivil dünyanın azadlıq uğrunda mübarizə aparır. Bax, mən sizə bunu deyə bilərəm. Burada tək Ukrayna mübarizəsi getmir. Burada bütün sivil dünyanın və həmçinin də postsovet məkanının, əsasən də postsovet məkanının mübarizəsi gedir. Bax, vəziyyət budur. Deməli, bizim bir informasiya aldıq ki, Çernobıl atom elektrik stansiyasında işıqlar söndürülüb və orada çox təhlükəli vəziyyət yaranıb. Sizin bir məlumatınız yoxdur orada vəziyyət indi necədir? Dəqiq məlumat yoxdur, Əvəz bəy. Bilirsiniz, bu məlumatlar da biraz məxfi saxlanır, bəzi məlumatlar. Bəziləri fake formasında yayılır. Ona görə mən çalışıram ki, belə bu kimi məlumatlar tam dəqiqləşdirilmiş formada İctimaiyyata çatdırımda. Siz də sağ olun ki, bu işlərdə kömək edirsiniz, dəstək olursunuz. Azərbaycan mətbuatı, siz kimi dəyərli jurnalistlər. Bilirsiniz, ümumiyyətlə, vəziyyət budur ki, müharibə körpələrin, qocaların, qadınların, gənclərin, günahsız insanların ölümünə səbəb olur. Çox ağır və çox olduqca faciəvi protestdir, Əvəz bəy. Sürsəvən Ukrayna xalqı deməli, fevralın 24-ünə başlanmış müharibədən sonra öz gələcəklərini naminə azad, öz gələcəkləri üçün, öz gələcək demokratiyası, gələcək davam edən demokratiyası üçün, firavan Ukrayna üçün əlindən gələn eləyir. Bu, möhtəşəm bir millətdir. Ona görə də mən tam əminəm ki, yaxın bir zamanda bu müharibə yekunlaşacaqdır. İnşallah, inşallah biz də Ukraynanı dəstəkləyirik. O, möhtəşəm Ukrayna xalqını dəstəkləyirik. Bunu da deyim, Türkiyədə çox böyük proses gedir. Mən ictimaiyyətə çatdırmaq istəyirəm. Bilirsiniz ki, Türkiyədə hal-hazırda Antalya'da diplomatik forum baş verir. Və bizi də sevindirən budur ki, o forumda bizim azərbaycanlıların da, şəxsən bizim burada yaşayan Ukraynalıların da lider saydığımız dünya azadlıq uğrunda mübarizə simvolundan biri Kırım Tatar lideri Mustafa Ağa da orada iştirak edir. Və bildiyiniz kimi bu mandatı da ona Ali Başkanın komandan Cənab Zelenski bu məsələyi həvalə edibdir ona. Orada iştirak edir. O da öz telefon danışığında Cənab Zelenskiyə mən sizlə qurur duyuram Cənab Prezident bu sözləri deyibdir. Bu da bizim hamımızı qürurlandırır. Yəni, ümid var ki, artıq bütün dünya Ukraynanın müdafiəsinə qalxıb deyə bu proses çox çəkməz. Bir də Mustafa Ağaya aid onu da bildirmək istəyirəm Azərbaycan ictimaiyyətinə. Yəni, Azərbaycanda belə bir şəxsiyyətə hamı tanıyır. Amma bizim də Azərbaycanın 44 günlük 2-ci Qarabağ savaşında Mustafa Ağa da Azərbaycan müdafiəçilərindən biri oldu. Çox ciddi dəstəklədi Azərbaycanı. İndi də Ukrayna taleyi həll olunur. Ona görə mən təşəkkür bildirəm Azərbaycan millətinə də, Azərbaycan dövlətinə də. Hansılar bugün Ukrayna xalqın yanındadırlar. Çox ağır bir günlər yaşayırıq. Çox sağ olun. Çox sağ olun. Biz də. Bu yekunlaşır. Siz də sağ olun. Çox sağ olun. Dəyərli Əvəz bəy, siz həmişə Ukraynanı dəstəkləyirsiniz. Ukraynada Azərbaycanlıları dəstəkləyirsiniz. Çox sağ olun, sizə də təşəkkür bildiririk. Sağ olun. Uğurlar sizə də. Sağ olun, sağ olun Yalçın bəy. Əziz tamaşaçılar, efirdə Yalçın Qəhrəmanoğlu idi. Biz Kiyevdən danışdıq, Mustafa Cəmiroğlu'ndan danışdıq və hal-hazırda Mustafa Cəmiroğlu da Antalya forumundadır və Ukraynanın qələbəsinin çox da uzaq olmadığını deyir. Yalçın bəy, Kiyevdə vəziyyət sabitdir, sakitçilikdir və Ukrayna xalqı döyüşməyə və mübarizə aparmağa davam edir.